Reala baxırsınız, Ukrayna'da son məlumatlarla qarşınızdayıq. Bu gecə Moskva edilən dron hücumlarının arxasında Ukrayna kəşfiyyatının olduğu məlumdur və bununla bağlı Ukraynanın çox ciddi informasiya resursları xüsusi xidmət orqanlarındakı mənbələrə istinadən məlumat yayıblar və bildiriblər ki, bu əməliyyatları Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsi həyata keçirib və qeyd olunur ki, Moskvaya nəzərdə tutulan dronların hamısı ünvanına çatıb və müəyyən hədəfləri vura biliblər. Və hərbi ekspertlər hesab edirlər ki, ümumiyyətlə, Moskvaya edilən dron hücumları Rusiya Silahlı Qüvvələrinin Odessa bir neçə gündür atdıqları raketlərə bir cavabdır. Onu da qeyd edək ki, Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa video müraciətində Odessa edilən bu raket hücumlarının cavabsız qalmayacağını açıqlamışdır və xatırladaq ki, Rusiya daxil sazişindən imtina etdikdən sonra artıq bir həftədir ki, hər gün Odessa'nın limanlarını və mərkəzi yerlərini raket atəşinə tutur və son iki gündə isə şəhərin tarixi məkanları raketlə vurulub və o cümlədən 18-ci əsrin sonlarına aid olan kilisə də raketlə vurulub və xatırladaq ki, bu kilisə də UNESCO-nun siyahısına daxil olan bir tarixi abidədir və bu raket hücumları nəticəsində son iki gündə Odessa'da bir nəfər həlak olub, 30 nəfərə yaxın isə xəsarət alıb, bunların 5-dən artıq uşaqdır və bəzilərinin vəziyyəti ağır olduğu üçün xəstəxanaya yerləşdirilib. Ukraynanın cənub və şərq hissəsində hərbi əməliyyatlar davam edir. Ukrayna Müdafiə Nazirinin mavini Anna Malyarın açıqlamasına görə son bir həftədə Ukrayna Silahlı Qüvvələri Baxmut istiqamətində 4 kvadrat kilometr irəliləməyi bacarıb. Ümumiyyətlə, əks hərbi əməliyyatlar başlayandan Baxmut istiqamətində Ukrayna ordusu artıq 35 kvadrat kilometr irəliləyib və Anna Malyarın açıqlamasına görə Baxmutun cənub hissəsindən uğurlu hərbi əməliyyatlar davam edir. Tədricən və inamla Ukrayna ordusu irəliləyir. Cənub cəbhəsində isə əsas döyüşlər Melitopol istiqamətindədir və bu istiqamətdə də Ukrayna silahlı qüvvələrinin irəlilədiyi qeyd olunur. Emil Hüseynli, Ukrayna, Real TV.